artıq bütün ixtisas qruplarında qəbul imtahanları yekunlaşıb. Növbəti mərhələ isə ali təhsil müəssisələrinə ixtisas seçim mərhələsidir. Bu dövr abituriyentlər üçün məsuliyyətli, çətin və bir o qədər də həssas dönəmdir. Bu mərhələdə abituriyentlər bəzən müəyyən yanlışlara da yol verir. Ya arzuladığı ixtisasa qəbul ola bilmir, ya da səhvlər səbəbindən ümumiyyətlə bu prosesdən kənarda da qala bilir. Mövzu ilə bağlı Yençağaza danışan Sosial Tədqiqatlar Mərkəzinin əməkdaşı, təhsil məsələləri üzrə ekspert Elmin Nuri deyib ki, çox təəssüf ki, nəinki abituriyentlər, onların valideyn və müəllimləri, hətta bu işlə məşğul olan peşəkarlar da ciddi xətalara yol verirlər. Artıq bütün ixtisas qrupları üzrə imtahan nəticələri məlumdur. 9-19 avqust tarixlərində ixtisas seçimi prosesi aparılacaqdır. Bu, çox vacib bir etapdır. Belə ki, bununla bağlı çox dəqiq və düzgün işləmələr, qiymətləndirmələr aparılmalıdır. Çox təəssüf olsun ki, nəinki bizim abituriyentlər, onların valideyn və müəllimləri, hətta bu işlə məşğul olan digər peşəkar və ya dırnaqarası peşəkarlar da müəyyən ciddi xətalara yol vermiş olurlar. İxtisas seçimində ən çox yol verilən və ən ciddi xəta yalnız və yalnız keçid balının nəzərə alınmasıdır. Tamam, biz başa düşürük ki, bir abituriyent deyək ki, 330 bal toplayıbsa, onun ixtisas seçimi də yalnız 330 bal civarı ilə hesablanmalıdır. Bu elementar bir məntiqdir. Amma biz ixtisas seçimi kimi vacib proseduranı yalnız bununla məhdudlaşdırıb, 15 xananı abituriyentin istəyi, onun gələcək hədəfləri, ixtisasın perspektivləri nəzərə alınmadan yalnız ona yönətməməliyik. Birinci növbədə plan yerlərinə xüsusi diqqət etmək lazımdır. Plan yerləri ixtisasın gizli şifrəsidir, hər zaman demişik. Xüsusən də bir ixtisasa dövlət sifarişi ilə nə qədər plan yeri ayrılıbsa, deməli 4 il bundan sonra dövlətin həmin ixtisasla bağlı kadr potensial tələbi o qədərdir. Buna da xüsusi diqqət etmək lazımdır. Abituriyent jurnalının 6-cı sayının 32-ci səhifəsində bütün ixtisaslar üzrə ümumi plan yerləri, dövlət sifarişli plan yerlərinin sayı verilir. Baxın, buna xüsusi diqqət etmək lazımdır ki, müəyyən detalları bilək. Burada bir nüans var. Baxın, bu illəri daxil olan tələbə 4 ildən sonra əmək bazarına potensial kadr kimi hazırlanır. Hesablanır, müəyyən bir prosedurlar aparılır. Məlum olur ki, tutaq ki, kompüter mühəndisliyi ixtisası üzrə 4 ildən sonra bizə 800-ə qədər kadr lazımdır. Və dövlət sifarişli plan yerləri də bu rəqəmə görə uyğunlaşdırılır. Yaxud da Azərbaycan dili və ədəbiyyat müəllimliyi ixtisası üzrə 4 ildən sonra əmək bazarında bizə müəyyən qədər kadr lazımdır. Çünki bilirik ki, bu ixtisası üzrə həddindən artıq rəqabət mümkündür. Ona görə də plan yerləri gizli şifrədir. Ona xüsusi önəm vermək lazımdır. Onsuz hərəkət etmək qətiyyən mümkündür. Daha sonra universitetlə ixtisasın hazırki və gələcək potensialı mütləq aydınlaşdırılmalıdır. Bu, o qədər çətin proses deyil. Bu işi bilən şəxslərə konsultasiya kimi müraciət etmək olar, internetdən müəyyən bir zəruri bilgilər almaq olar. Amma və lakin heç vaxt seçilən universitetin və seçilən ixtisasın indiki durumu və gələcək potensialı gözaltı edilməməlidir. Daha sonra praktikliyə önəm vermək lazımdır. Bu günləri peşə təhsilini sevdirən detal nədir? Onun praktikliyi. Peşə təhsil müəssisələrindəki ixtisasların 90% əmək bazarı üçün praktiki bir tələbdir. Universitet üçün seçilən ixtisasların hamısı praktikidir? Xeyr. Biz yalnız keçid balına önəm verir. Əgər keçid balı həmin ixtisasa düşməyə cavab verirsə, biz onun praktikliyinə, faydalılığına baxmadan asanlıqla seçirik və sonradan da tələbə adminasibəti ilə bir-birimizi təbrik edirik. Amma və lakin, gələcəkdə əmək bazarını qazanmaq münasibəti ilə bir-birimizi təbrik edə bilməyəcəyik.